Ermənistan Müdafiə Nazirliyinin Baş Qərərgahı İdarəsinin son açıqlaması rəsmiləri, xüsusən də Başnazir Nikol Paşinyanı şok vəziyyətinə salıb. Yalnız Parlamentin Müdafiə və Milli Təhlükəsizlik Komitəsinin sədri Andranik Köçəryan özünü hakim komandada sərt bir adam kimi göstərməyə çalışıb. Hökumətdəki mənbələrə görə Andranik Köçəryan öz mövqeyini gücləndirmək və Paşinyana güya çətin vəziyyətlərdə doğru həll yollarını tapa biləcəyini göstərmək istəyib. Bu məqsədlə, Vətəndaş Müqaviləsi Partiyasının toplantısı zamanı ordu ilə necə danışıqlar aparılması müzakirə edilərkən, Andranik Köçəryan əvvəllər Müdafiə Nazirinin müavini vəzifəsini tutduğu üçün hərbçilərlə dil tapa biləcəyini söyləyib. Daha sonra Andranik Köçəryan Baş Qərərgah rəisi Anik Qasparyana zəng edib onunla sərt danışmaq istəyib. Bu zaman Baş Qərərgah rəisi Köçəryana qarşı təhqir dolu ifadələr səsləndirib. Qulaq as, Ando. İndi mən gəlib sənin bığlarını kəsərəm. Çiyələk ləzzətli anda olarsan deyə Anik Qasparyan Andranik Köçəryanın sözünü ağzında qoyub. Turan Ədalət, Baku TV.